Gəncədə ucuzluq mağazalar şəbəkəsinə məxsus yeni mağaza istifadəyə verilib. Böyük ucuzluq adlanan yeni ticarət mərkəzinin rəsmi olaraq açılışı keçirilib. Açılış mərasimində şəhər sakinləri yanaşı şəhid ailələri və onların övladları iştirak edib. Açılış mərasimində ilk olaraq mağazanın rəhbəri, 1-ci Qarabağ döyüşlərinin qazisi Kamal Baxşəliyev çıxış edərək gələn qonaqları salamlayıb. Bildirib ki, bu Gəncə şəhərində fəaliyyət göstərən sadəcə 3-cü mağazadır. Qiymətlərin münasib olması, Gəncə sakinlərinin sözgedən mağazalar şəbəkəsində marağının artması yeni bir filialın istifadəyə verilməsinə gətirib çıxarıb. Bizim mağazımıza açılış oldu, möhtərəm bir açılış oldu. Burada şəhid ailələrini də dəvət elədik, Gəncə şəhər sakinlərini dəvət elədik. Gəlsinlər, bizim mallarımız çox ucuz satılır, böyük endirimlər var bizim mağazinimizdə. Gəncə sakinlərinə hər şey xeyirli olsun, Allah bizə də xeyir versin. Açılış mərasimində 30-a yaxın şəhid ailələri və onların yaxınlarına müxtəlif hədiyyələr verilib. Mən Kamal Baxşəliyevin minnətdarlığını deyirəm. Allah canına sağlık versin. Allah min bərəkət versin. Xeyirlisini görsün. Allah kömək olsun. Bizi kimi anaları sevindirir. Allah həmişə sizi sevindirsin Təbrik edənlər arasında ölkəmizin tanınmış incəsənət xadimləri də olub. Əslində, bu günləri gördüyünüz bir başqa məkandayıq. Amma çox da maraqlı bir yerdəyik. Çünki Gəncəmizin gözəl bir yerində gördüyünüz bu möhtəşəm ticarət mərkəzində bu gün biz də iştirak edirik ki, açılışda bizlər də öz xeyir duamızı verək, təbriklərimizi çatdıraq. Mən bir şeyə çox sevinirəm ki, artıq Azərbaycanımız gördüyünüz kimi necə inkişaf edir. Hər tərəfdə, hər bölgələrdə, hər şəhərlərimizdə artıq belə gözəl ticarət mərkəzləri açılır. Bu da xalqa xidmətdir, çox gözəldir. Xalqımıza, bir daha millətimizə, Azərbaycanımıza gözəl günlər arzu edirəm. Açılış mərasimi digər incəsənət xadimlərinin maraqlı musiqi nömrələri ilə yadda qalıb. Beləliklə də bura toplaşan insanların əhval-ruhiyyəsinə xoş ovqat qatıb. Sən məni fikrinlə matarsam məhəc Sevgimi dünyaya satarsam məhəc Dünyanı versələr, verməhəl səni Dünyanı versələr, vermərəm sən Yar olmayan dünyanı deyirəm mən Səninlə dünya mənə var görsən Var olmayan dünyanı deyirəm mən Dünyanı versələr, vermərəm sən Yar olmayan dünyanı deyirəm mən Səninlə dünya mənə var görsən Rəsmi hissə və konsert proqramından sonra mağazanın açılışını bildirən rəmzi qırmızı lent kəsilib. Beləliklə, mağaza şəhər sakinlərinin istifadəsinə verilib. Ölkəmizə, şəhərimizə düşərli olsun, gürültülə alqışlar gəlsin, böyük ucuzluq mağazası. Məlumat üçün bildirək ki, ucuzluq mağazalar şəbəkəsində təqdim olunan mallar qiymətinə görə digər mağazalardan seçilir. Gələcəkdə ölkəmizin digər şəhər və rayonlarında da ucuzluq mağazalar şəbəkəsinin filialları istifadəyə veriləcək.